Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ötən gün 132 nömrəli xətt avtobusu BMW markalı avtomobillə toqquşub. Baş verən ağır yol nəqliyyat hadisəsinin görüntüləri kameralara düşüb. Belə ki, hadisə Suraxanı rayonu Höfsan qəsəbəsində qeydə alınıb. Nəticədə avtomobilə ciddi ziyan dəyib. Hadisə zamanı isə bir neçə şəxs xəsarət alıb. Hadisənin görüntülərini təqdim edirik.